Dünən Türkiyədə konstitusiya dəyişikliyi ilə əlaqədar referendum keçirilib. Referendumda konstitusiyanın 18 maddəsinin dəyişdirilməsi nəzərdə tutulub. Bunlar Türkiyədə parlament idarəçi sistemindən prezident idarə üsuluna keçid, baş nazirin vəzifəsinin ləğvi, Böyük Millət Məclisi üzvlərinin sayının 550 nəfərdən 600 nəfərə çatdırılması, millət vəkili seçilmək üçün yaş həddinin 18 yaşa endirilməsi, məhkəmə hüquq şurasının səlahiyyətlərinin dəyişdirilməsi və digər maddələr olub. Seçicilərin 51,43% yeni konstitusiya aktına hə deyiblər. Nəticələr elan olunduqdan sonra Erdoğan tərəfdarları küçələrə axışaraq qələbə münasibəti ilə bir-birlərini təbrik ediblər.